Tovuzda ekskavator yanıb. Tovuzda yanğın olub. Hadisə Aşığı Quşçu kəndində qeyd alınıb. Belə ki, Polad Yol şirkətinə məxsus ekskavatorda anidən yanğın başlayıb. Dərhal hadisə yerinə FEH-nin yanğın söndürən avtomobilləri və canlı qüvvəsi cəlb olunub. Yanğın tez bir zamanda söndürülüb və bu zaman kəsiyində ekskavator yararsız hala düşüb. Yanğının baş vermə səbəbləri araşdırılır.